Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Hədəfdə müzakirə vaxtıdır. BMT Baş Assambleyasının 75-ci sesiyasında Azərbaycan Prezidenti həm qoşulmama hərəkatının sədri, həm də Azərbaycanın dövlət başçısı qismində çıxış etdi və bu dəfə də diqqət dünyanı narahat edən qlobal problemlərə, eyni zamanda Ermənistanın işğalçılıq siyasətinə yönəldildi. Cənab Prezidentin bu müəyyən çağırış və tövsiyələrindən sonra, ümumiyyətlə BMT-nin 75-ci sesiyasının toplantısında səslənən fikirlərdən sonra dünya ictimaiyyəti qaldırılan məsələlərə hansı formada reaksiya verməlidir? Bu və digər suallarla studiyamızın qonaqlarına müraciət edəcəyik, qonaqlarımızı təqdim edirəm. Milli Məclisin deputatı Ramin Məmmədov, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev. Hörmətli qonaqlarımız, xoş gəlmisiniz. Təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəlmisiniz. Həqiqətən də BMT Baş Assambleyasının 75-ci sesiyası bu həm də bir, belə deyək ki, 75 illiyə həsr olunmuş bir xüsusi sesiyaydı. Və orada artıq Azərbaycan Prezidenti 6-cı dəfə idi ki, BMT kimi nüfuzlu bir qurumun tribunasından məhz çıxış edirdi və dünyanı narahat edən, eyni zamanda region üçün təhdid yaradan problemlərlə bağlı öz fikirlərini və tövsiyələrini çatdırırdı. Öncə mən rejissorluğumuzdan xahiş edirəm, məhz Azərbaycan Prezidentinin sırf BMT-nin fəaliyyətinin daha da təkmilləşdirilməsi istiqamətində səsləndirdiyi fikirlərə və çağırışlara nəzər salaq, sonra studiyada söhbətimizə başlayacaq. Yaranmasının 75-ci il dönümündə biz BMT-nin gücləndirilməsi və müasirləşdirilməsi, Baş Assambleyanın canlandırılması və beynəlxalq sülh və təhlükəsizlik sahəsində təşkilatın demokratik, məsuliyyətli, universal və təmsilçiliyi təmin edən orqanı kimi nüfuzunun möhkəmləndirilməsi, habelə müasir geosiyasi reallıqlara cavab verən daha demokratik, məhsuldar, səmərəli, şəffaf və təmsilçiliyi təmin edən orqana çevrilməsi üçün BMT Təhlükəsizlik Şurasında islahatların aparılmasına çağırılır. BMT universal üzvlüyü təmin edən yeganə qlobal təsisatdır və beləliklə də dayanıqlı inkişafa nail olunması məqsədi ilə qlobal iqtisadi idarəçiliyi əhatə etmək iqtidarındadır. Bu səbəbdən BMT-nin qlobal iqtisadi idarəçilikdə rolu gücləndirilməlidir. Bəli, hörmətli qonaqlarımız, burada eyni zamanda biz bilirik ki, ilk növbədə daha doğrusu qoşulmama hərəkatının sədri kimi bir çağırış və müraciət var və digər tərəfdən təbii ki, Azərbaycan prezidenti qismində. Ümumiyyətlə, necə qiymətləndirmək olar, Fərid müəllim, necə düşünürsünüz? Hal-hazırda BMT-nin dünyanın ən ali qurumu kimi Azərbaycan prezidentinə və ümumiyyətlə Azərbaycana həm qoşulmama hərəkatının rəhbəri, həm də Azərbaycan prezidenti qismində münasibəti hansı səviyyədədir və 75-ci sesiyada qaldırılan məsələlər ümumiyyətlə BMT ictimaiyyət tərəfindən, dünya ictimaiyyət tərəfindən necə qiymətləndirildi və necə qarşılandı? Təbii ki, BMT-nin Baş Assambleyasında həm milli qismində, həm qoşulmama hərəkatının sədri qismində çıxış etmək özü göstərir ölkənin və şəxsən prezidentinin nüfuzunu və hal-hazırda biz bu hərəkətə sədrilik eləyirik. 3 il müddətində sədr seçilmişik. Bundan öncə də Azərbaycan həmişə BMT çərçivəsində fəal xarici siyasət aparıb, diplomatiyamız fəal olub. Biz Təhlükəsizlik Şurasının üzvü olmuşuq vaxtı ilə 2011-12-ci illərdə. Və indi də bu belə deyək, fəal siyasət davam olunur. O ki, qaldı hazır ki 75-ci sesiya. Gündəmdə bir sıra məsələlər var, ənənəvi məsələlər var, sülh və təhlükəsizliyi ilə bağlı iqtisadi, sosial. Amma prezidentin çıxışında qoşulmama hərəkatı sədri kimi, belə deyək, 2-3 əsas məsələyə diqqət yönəldilib. İlk növbədə Təhlükəsizlik Şurasının islahatları. Bu məsələ artıq 90-cı illərin ortasından gündəmdədir. Müzakirə olunur, təəssüflər olsun ki, nəticə yoxdur. Və biz bilirik ki, Təhlükəsizlik Şurasının 5 daimi üzvü var. Bu ölkələrinin Fransa, İngiltərə, ABŞ, Rusiya və Çin. Bunların veto hüququ var. Bunlar təbii ki, hər hansı islahatlar aparmaq istəmirlər. O, belə də eksklüziv vəziyyətini saxlamaq istəyirlər. Və buna qarşı da ilk növbədə qoşulmama hərəkatı çıxış edir və cənab prezident məhz qoşulmama hərəkatının bütövlükdə olan mövqeyini səsləndirilib. İkinci məsələ iqtisadi gündəliydi. Yenə də qoşulmama hərəkatının iqtisadi sahədə dominantlıq, iqtisadi belə deyək, o ticarət müharibələrə qarşı öz mövqeyi var.
Qoşun Ümumi Hərəkatının fəlsəfəsi heç bir qütbəyə daxil olmamaq. Bundan heç irəli olaraq, yer almamaq. Bəli, siyasi blokla, siyasi hərbi bloklardan söhbət gedir. Və bundan olaraq, bu mövqedən olaraq Cənab Prezident çıxış edib və bir də vurğulayıb ki, BMT'nin bütövlükdə islahatlar aparmaq, onu daha şəffaf eləmək, daha effektiv olaraq. Bizim üçün bu doğrudan da bir mənalı bilavasitə bizim maraqlarımıza toxunur. Ona görə biz bilirik ki, 4 dənə Təhlükəsizlik Şurasının qətnaməsi qəbul olunub, amma onun icra mexanizmləri yoxdur. Və Cənab Prezident də vurğulayıb, BMT global forum olaraq yeganə bir global forumdur. Belə sadə dildə desə, yaxşısı da budur, pisi də budur. Yəni ki, mən hesab edirəm ki, biz çalışmalıyıq bu forumda fəal olaq və onun çərçivəsində müvafiq islahatlar aparmaq. Bəli, nəinki Ramin müəllim Azərbaycan fəaldır, hətta Azərbaycan müəyyən təkliflərlə çıxış edir və biz elə Azərbaycanın fəallığını Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü seçiləndə də məhz Azərbaycana münasibətdə gördük. 75-ci sesiyada sizin daha çox diqqətinizi çəkən məqamlar hansılar oldu? Bilirsiniz, ilk növbə Fərid müəllimin dediyi bir neçə fikrə əlavə icazənizi etmək istəyərdim. Məlum məsələdir ki, Birləşmiş Millətlər Təşkilatının yarandığı dövr bugünkü dövrlə müqayisədə tam fərqli bir zaman kəsiyini əhatə edir və o dövrün tələblərinə uyğun formalaşmış və o dövrün tələblərindən irəli gələn həm geosiyasi, həm qlobal çağırışlara cavab vermək iqtidarında olan bir universal bir təşkilatın təsisatından danışırıq. Bugün təbii ki, həm dövr dəyişib, həm dövrün qarşısında duran çağırışlar dəyişib, yeni dövrün çağırışlarına cavab verən, təhdidlər yaradan, eyni zamanda qlobal inkişafa töhfə verən dövlətlər meydana gəlib, tam tərsində digərləri ortadan qalxıb, onların hansısa varisləri bu misiyanı həyata keçirirlər və belə bir vəziyyətdə mütləq mənada universal xarakter daşıyan bir təşkilatın, təsisatın və Fərid müəllim də qeyd elədi, tək hal-hazırda fəaliyyət göstərən bir təşkilatın hansısa formada islahatlara getməsi labüddür. Bu, sadəcə üzv dövlətlərin tələbi və yaxud hər hansı bir hərəkatın tələbi deyil, bu zamanın tələbidir. Əgər Birləşmiş Millətlər Təşkilatları bugün öz strukturları çərçivəsində hər hansı bir islahata getməmək kimi bir qəti bir fikir olarsa, Fərid müəllim də qeyd etdi bəyəxları, Təhlükəsizlik Şurasının daimi üzvlərinin veto hüquqlarını itirməmək məqsədi ilə bu prosesin qarşısında elə veto qoyaraq bloklayacaqlarsa, bu ümumi universal dəyərlərə mütləq mənada zərər vermə və yaxud qlobal inkişafa maraq göstərməmək kimi də səciyyələndirilə bilər. Azərbaycanın BMT və yaxud digər hərəkətləri çərçivəsində göstərdiyi fəaliyyət, fəallıq, belə deyək, töhfəyə gəldikdə isə çox düzgün buyurursunuz ki, biz istənilən platformalarda, istənilən hərəkət və beynəlxalq təşkilatlar çərçivəsində hər zaman birinci növbədə beynəlxalq hüquq normalarının bərqərar olunması, şamil olunması və beynəlxalq hüquq normalarından irəli gələrək beynəlxalq münasibətlərin həm iki tərəfli, həm çox tərəfli platformalarda həyata keçirməsinin tərəfdarı olmuşuq. Bu sadəcə olaraq Dağlıq Qarabağ münaqişəsinə irəli gəlmir. Ümumilikdə Azərbaycanın bütün proseslərə, bütün hadisələrə ədalətli, çevik, xarici siyasət konsepsiyasının bir yanaşmasıdır bu. Və dünənki ölkə rəhbərinin 75-ci sesiyanın açılış mərasimindəki və bu zirvə toplantısındakı çıxışı da məhz bu prinsipləri özündə ihtiva edir. Və fikir versəz, istər Qoşulmama Hərəkatının sədri kimi, istər Azərbaycan dövlətinin bir prezidenti kimi, xüsusi bir məqamı elə bir sadə bir vətəndaş kimi də mənə qürurlandırmaya bilməzdir. 182 ölkə arasında 6-cı çıxış etmək, bəziləri bunu alfavit qaydası ilə də bəzən belə deyək, haradasa qara yaxma kampaniyası deyil. Ancaq bu təbii, heç bir alfavitlə əlaqəsi yoxdur. Bu həm eytimaddır, eyni zamanda təmsil etdiyi böyük bir təşkilatın və bir aktiv olan bir dövlətin mövqeyindən irəli gəlir. Bilirsiniz, Azərbaycan qlobal təsisatlarla, qlobal təşəbbüslərin birinci dəfə deyil çıxış edir. Sadəcə olaraq Qoşulmama Hərəkatının sədri kimi pandemiya, xüsusilə də pandemiya dövründə xüsusi assambleyanın çağırılması bu birinci təşəbbüs deyil. Elə pandemiya dövründə Azərbaycanın BMT-nin alt təşkilatlarından biri olan Ümumdünya Səhiyyə Təşkilatı çərçivəsində pandemiya qlobal mübarizədə verdiyi qlobal töhfə də elə dünya ictimai tərəfindən bir mənalı şəkildə müsbət qiymətləndirilib və xatırlayırsınız, Azərbaycan təkcə
regional nöqteyi nəzərindən deyil, Latin Amerika ölkələrinə, coğrafi nöqteyi nəzərindən kifayət qədər bizdən uzaq olan ölkələrə bu global pandemiya, global bir çağırışa qarşı birgə səyləri ortaya qoyaraq bir daha göstərdi ki, hər zamanda olduğu kimi Azərbaycan ümumdünya fəlsəfi nöqteyi nəzərindən, eyni zamanda da praktiki nöqteyi nəzərindən universal dəyərlərə hörmətlə yanaşır və universal dəyərlərin bütün yerlərdə, bütün ölkələrdə bərqərar olması üçün istənilən fəaliyyətdə yer almağa hazırdır. Bəli, söhbət islahatlardan düşdü. Demək, Fərid müəllim, biz BMT haqqında danışanda və yaxud da digər beynəlxalq təşkilat haqqında danışanda, təbii ki, burada təşkilat olaraq mücərrəd bir məna ifadə etmir. Təşkilat həm də ona üz dövlətlərdən ibarətdir. Həmin o beynəlxalq təşkilatların üz dövlətləri. Öz məsuliyyətlərini dərk etmək üçün hansı addımları atmalıdırlar? Bilirsiniz, Ramin müəllim yaxşı bir ifadə işlətdi. İslahatlar zamanın tələbidir, düzdür. Təkcə orada düzdür, üz dövlətlər var, fəal olan, məsəl üçün Almaniyada, Yaponiyada, Saudi Ərəbistanda, Hindistan, bunlar istəyirlər, onlar da daimi üzv olmaq. Bunlara qarşı digər ölkələr, hətta bəzi müttəfiq ölkələr çıxış edilir, İtaliya və s. Amma orada bir sıra digər məsələlər də var. Təbii ki, o bir təşkilat ki 45-ci ildə yaranıb, soyuq, ikinci dünya müharibəsinin nəticələri olaraq, indi biz ayrı, tamamilə ayrı dövrdə yaşayırlar. Amma reallıq belə, hər halda mən belə düşünürəm ki, bu 25 ildə ən azı islahatlar müzakirə olunur. Yaxın zamanlarda xüsusən indi. Ona görə ki, bu, məsəl üçün, 5 dövlətlər arasında, məsəl üçün, Fransa meyilli idi yeni, məsəl üçün, Almaniyanı qəbul etmək bu belə eksklüziv kluba. Amma hindiki dövrdə Çin və ABŞ arasında olan mübarizə, Rusiya ətrafında olan bu gərginlik, mən inanmıram ki, hansı bir nəticəyə gələ bilərik. Digər məsələdir ki, digər dövlətlər o cür qoşulmama hərəkatı bu təzyiqi davam etdirməlidir. Ona görə bu, bilirsiniz, təzyiq davam olunur, müəyyən bir hərəkətlər deməli, orada aparılır, müzakirə olunur və müəyyən bir nəticələr ortaya çıxır. İndi olmasın Təhlükəsizlik Şurası ilə bağlı digər formatda. Məsəl üçün, əgər bir baxsaq BMT-nin strukturuna, orada vaxtı ilə Qəyyumlar Şurası var idi. İndi də var, amma fəaliyyəti yoxdur. Niyə? Ona görə ki, 60-cı illərdə o Qəyyumlar Şurası müstəmləkə ölkələrə nəzarət eləyirdi. Müstəmləkə ölkələrə əksəriyyəti 60-cı illərdə artıq müstəqil olub. Orada deyəsən 15 dənə dövlət qalıb, hətta ərazi qalıb, dövlət də yox. Və demək olar ki, bunun fəaliyyəti azalıb bu təşkilatın. Yəni ki, içində bu islahatlar, bu təzyiqlər, dünyada cərəyən eləyən məsələlər bunu vadar eləyib. Bizim üçün burada maraqlı olan məsələ, mən bunu qeyd elədim, Təhlükəsizlik Şurasının qətnamələrin icra mexanizmində. Və buna qarşı təbii ki, böyük dövlətlər də hərdən bir çıxış eləyirlər və məsələn, Ermənistan kimi dövlət çıxış edilir və ümumiyyətlə Ermənistan hər hansı Azərbaycandan gələn istəyir qlobal, heç bizim regiona aid olmayan, bizim ölkəyə aid olmayan, məsələn pandemiya ilə qarşı mübarizə bütün dünyanın prinsipidir. Məsələn, nədir? Azərbaycandan irəli gəlir, buna çıxış edir. Yəni ki, bu prinsip etibarı ilə Ermənistan öz irqçiliyi, öz millətçiliyi siyasətini göstərir. Məsəl üçün, biz indi 75-ci sesiyadan söhbət gəlir. Paralel olaraq xüsusi sesiya öz işini davam etdirir. Bizim o prezidentin təşəbbüsü ilə bu xüsusi sessiya çağırılıb və payız aylarında da o vaxtaşırı iclaslar olacaq. Ermənistan daimi çıxış eləyir. Türkiyənin seçilməsinə, Baş Assambleyasının prezidenti vəzifəsinin seçilməsinə çıxış eləyir. Burada söhbət nədən gedir? Burada türkofobiyadan söhbət gedir. Azərbaycanofobiya, türkofobiya. Mən bilən Ermənistanla bağlı məsələni biz müəyyən dərəcədə diplomatiya vasitəsilə həll edirik, amma o ki, qaldı biz deyirik, o daha qlobal məsələlər, Təhlükəsizlik Şurasının islahatları yaxın zamanlarda çətindir o həyatı. Biz bir əlavə etmək məcburiyyətindəyim, icazənizdə. Bəli, bəli. BMT strukturlarının islahatını haradasa qanun uyğunluq halına gətirib çıxardan digər bir məsələ, bunu Cənab Prezident öz çıxışına xüsusi vurguladı. Bir tərəfli siyasət bəzi hallarda bir tərəflilik mövqeyidir. Fərid müəllim qeyd etdi, bəzi hallarda qəbul olmuş, Təhlükəsizlik Şurasının qəbul olmuş qətnamələri 30 ilə yaxın
zaten icra olunmursa, bəzi hallarda bir gecenin içinde həmin təhlükəsizlik şurası toplanır, qəbul edir və onu icra edirlər. Yəni BMT islahatını məhz qərar qəbul etmə mexanizmində və həmin öz qəbul etdiyi qərarların da icrasından başlamalıdır. Çünki istənilən təşkilata hörmət, ona münasibət, onun qərarlarının universal şəkildə qəbul olması onun icraatından keçir. Və təəssüf olsun ki, bir tərəflilik və bir tərəfliliyin gətirdiyi fəsadlardan ən çox əziyyət çəkən ölkələrdən biri də bizim doğma Azərbaycandır. Məlum məsələdir ki, Dağlıq Qarabağla bağlı qəbul olmuş 4 qətnamə hələ də kağız üzərindədir. Yəni bu bir mənfi presedent yaradır. Təbii, təbii. Və bu gələcək fəaliyyətində də mütləq mənada digər ölkələrə yönəlik siyasətdə öz negatif təsirini göstərməkdədir. Bəli. Ermənistanla bağlı, Ermənistanın hərbi ritorikasından bağlı Azərbaycan prezidenti vurğuladı. Məhz son vaxtlar xüsusilə Azərbaycana qarşı yeni təcavüz, hərbi təcavüzə hazırlaşması ilə bağlı BMT-ni səfərbər etmək və Ermənistanın bu davranışlarından çəkindirilməsi ilə bağlı bir çağırış etdi. BMT çərçivəsində hərdən bir insanlar bizim cəmiyyətdə xüsusən bir skeptik, negatif yanaşırlar. Bəli, BMT-nin bir çox insanları var, effektiv deyil vəsəl. Amma yəni, dediyim kimi, bu global bir forumdur. Ona görə mən isə bilirim ki, biz bu forumda aktiv iştirak etməli, öz sözümüzü çatdırmalıyıq, cənab prezident çıxış edib və burada əhəmiyyət nədən ibarətdir? Bəli, o qoşulmama hərəkəti simasında, sədri simasında çıxış edir, sonra da Azərbaycanın bir prezidenti kimi ölkə başçısı çıxış edərək, Ermənistan barəsində danışır. Təbii ki, buna qulaq asırlar, bunu dinləyirlər və o Ermənistan məsələsi gündəmdədir. BMT burada hansı bir təsir edici addım atacaq, atmayacaq, o ayrı məsələ. Baxus, Ermənistan hər bir forumdan çalışır istifadə etmək. Ermənistan Frankofoniya təşkilatının üzvidir. Orada fəal iştirak edir. Niyə? Məhz yenə gündəmə gətirir bu münaqişə məsələsi. Hətta Ermənistan Ərəb Şurasının, Ərəb Ligasının üzvidir. 2005-ci üzvü deyil, müşahidəçi. Orada da. Yəni ki, Ermənistan hər fürsətdən istifadə edir. Mən isə bilirəm, biz də bu fürsətdən istifadə edirik. Yəni, BMT, o ki, qaldı münaqişəyə bir başa məşğul olan, bilavasitə məşğul olan, BMT artıq bu Təhlükəsizlik Şurası qətnamələr qəbul olundan sonra bu məsələ Minsk qrupun həmsədlərinə, səlahiyyətlərinə aiddir. Minsk qrupun həmsədlərinin fəaliyyəti qənaət bəxş deyil. Bunu cənab prezident qeyd edib. Və xüsusən, belə deyək, düzdür, vaxtı ilə həmsədlər həmişə qeyd edirlər ki, biz vasitəçiyik, biz neytral olmalıyıq. Bunlar işləyiblər 10-15 il ərzində, 2009-cu ildə Madrid prinsipləri ortaya gətiriblər. Vasitəçi neytral olub, yaxşı. Bundan sonra artıq 10 il danışıqlar davam olunur və biz görürük, xüsusən indi mart-aprel ayında Ermənistan deyir ki, Madrid prinsipləri biz müzakirə etmək istəmirik. Bu şərtlə keçmiş, danışır, yəni, Azərbaycanla bəli, şərtlə danışır. Təbii ki, elə Minsk qrupun həmsədlərin fəaliyyətində xətt çəkir və həmsədlər təəssüflər olsun ki, buna tutarlı cavab vermirlər. Və təbii ki, belə bir şəraitdə xüsusən bu iki dənə bəyanat var idi iyulun 24-də həmsədlərin Tovuz hadisələrinə bağlı və sonuncu bəyanat vardı bir neçə gün bundan əvvəl. Mən belə deyərdim, tam xət çəkmək lazım deyir, demək ki, həmsədlər heç nə eləmir. Dolayısıyla müəyyən bir nöqtələr qoyulub. Məsəl üçün, biz bilirik, Paşinyan 7 dənə şərt irəli sürüb. Həmsədlər sonuncu bəyanatda qeyd ediblər ki, danışıqlar qeyri-şərtsiz davam etdirilməlidir. Yəni ki, bu işarə Ermənistanadır. Amma gəndirəm, bütün bu mənzərəni nəzərə alsaq ki, Ermənistan danışıqlar faktiki olaraq təxribat törədi, dayandırıb. Bundan əlavə son günlər, son belə bir ay Tovuz hadisələrini qoyaq bir qırağa. Ondan sonra Livandan ermənilər məskunlaşma. Demografik tərkibin dəyişdirilməsi. Sonra Nikol Paşinyanın həyat yoldaşı gedir Dağlı Qarabağda. Buna qarşı bunlar reaksiya vermirlər. Bu təbii ki, göstərir ki, Minsk qrupunun həmsədləri artıq fəaliyyəti qeyri-effektiv. Birinci hal deyil ki. Və məsələ ilə bağlı Azərbaycan prezidentinin mən rejissorumuzdan xahiş edirəm. Məhz BMT tribunasından növbət dəfə Minsk qrupu və ümumiyyətlə Ermənistanın bu pozucu fəaliyyəti ilə bağlı davranışlarına əks etdirən çıxışından bir hissəyə baxaq, sonra söhbətimizi davam etdirəcəyik.
Ermənistanın baş naziri Atətin Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə aparılan danışıqların format və mahiyyətini məqsəd yönlü şəkildə pozur. Onun Qarabağ Ermənistandır bəyanatı danışıqlar prosesinə ciddi zərbədir. O, danışıqlar prosesində əsassız şərtlər irəli sürür. Onun Azərbaycana qarşı irəli sürülmüş qəbul edilməz dırnaqarası 7 şərti tərəfimizdən rədd edilmişdi. Bizim sülhə nail olunması üçün yeganə şərtimiz var. Ermənistan silahlı qüvvələri Azərbaycanın bütün işğal edilmiş ərazilərindən çıxarılmalıdır. Bütün dünya Dağlıq Qarabağı Azərbaycanın tərkib hissəsi olaraq tanıyır. Fərid müəllim vurğuladı ki, Minsk qrupunun fəaliyyətinin tamamilə dayandırılması o qədər də məqsədə uyğun deyil. Siz necə düşünürsünüz? Bilirsiniz, birinci sualınıza bir hissədə mən cavab vermək istəyərdim. Azərbaycanın beynəlxalq platformalarda bu imkanlardan istifadə edərək öz təbliğatını davam etdirilməsi. Fərid müəllim çox düzgün qeyd etdi ki, biz Ermənistan bu məsələdə ki, istənilən platformalara aidiyyatı oldu olmadı. Hətta Ərəb Liqasında belə müşahidə edir. Yəni, öz belə deyim, çirkin siyasətini təbliğ etmək üçün bu platformalardan istifadə edir. Azərbaycanın haqq-ədalətli mövqeyi olduğu təqdirdə beynəlxalq təşkilatların üzvü o qismində öhdəlikləri kimi də eyni zamanda hüququ var və bu hüquqlardan biri də həmin platformalarda çıxış edib öz ədalətli mövqeyini dünya ictimaiyyətinə çatdırmaqdır və dünənki elə tədbir də məhz belə bir platformalardan çox səmərəli istifadə nümunəsidir. 182 dövlət başçısının iştirakı ilə keçən belə bir möhtəbər tədbirdə Azərbaycanın yaşadığı problemlər, Ermənistanın apardığı təcavüzkar siyasət və danışıqlar prosesində verdiyi ziddiyyətli təhdidləri ancaq belə bir platformada və yenə təkrar edirəm 182 dövlətin eyni anda iştirakı ilə çatdırmaq olar və bundan da çox səmərəli şəkildə istifadə olunur. ATƏT Minsk qrupunun fəaliyyətinə gəldikdə isə düşünürəm ki, mən də həm şəxsi nöqtəyi nəzərimdən, həm millət vəkili olaraq fəaliyyətini çox negativ qiymətləndirirəm. Çünki pozitiv qiymətləndirmək üçün danışıqlar prosesinin müsbət bir nəticəsi olmalı idi. 25 ildən çox formalaşmış bir qrupun indiyənə qədər heç bir irəliləyiş olmaması ən azından bir sual doğurur ki, bəlkə də elə Minsk qrupunun həmsədrlər qrupunun özünün bir yenidən islahata getməsi lazımdır. Bəlkə bu üç həmsədr ölkənin danışıqlar prosesinə verəcəyi tövbə elə bura qədərdir. Bəlkə elə Madrid prinsiplərinin də bunlar o diplomatik missiyasını və yaxud da resurslarını bitmiş, tükəmiş hesab edirlər. Yəni, burada həmsədrlərin dəyişilməsi və yaxud əlavə ölkənin həmsədr kimi bu proseslərə birbaşa qatılmasında düşünürəm ki, münaqişənin həlli istiqamətində çox müsbət təsir verə bilər. Ən azından yeni bir fikirlər, yeni bir qan qatmış olar və digər ölkələrə olan o eytimadı da müəyyən mənada bərpa etmiş olar. Çünki indiki halda xüsusən də Azərbaycan tərəfi Minsk qrupunun, ATƏT-in Minsk qrupunun həmsədrlərinə bu formatda aparılan prosesə bir mənalı şəkildə eytimadını itirib. Ermənistanın ümumiyyətlə son davranışlarına da bir baxış keçirməyə zərurət ehtiyac yaranır. Nədir Ermənistanın hazırda məqsədi, Fərid müəllim? Dəqiq təhlil etmək mümkündürmü? Ermənistan, xüsusilə bu hərbi ritorika siz az əvvəl sadaladınız, istər hərbi siyasi elitasının davranışları, istər danışıqlar masasında pozucu fəaliyyət, nəyə hesablanıb, məqsəd nədir? İstəyir ki, yəni ki, Azərbaycan müəyyən bir hərəkətə başlasın və ondan sonra Ermənistan bizi ittiham eləsin ki, bəli, Azərbaycan yenidən müharibəyə başlayıb və s. Yəni, birincisi bunu qeyd etmək lazımdır ki, burada iki məsələ söhbət gedir. Faktiki olaraq Ermənistan danışıqları dayandırıb. Əgər bu deyir ki, biz sənəd yoxdur, 10-11 il fəaliyyəti xətt çəkilib. Yəni, Madrid prinsipi 2009-cu ildə o yenilənmiş, bəli, belə deyək, 7-ci, sonra 9-cu ildə yenilənmiş deməli, formatda təqdim olunub. Deməli, bu getdi, dayandırıb danışıqları. Bundan sonra bu təxribatlar, təbii ki, biz bilirik, bunlar istəyirlər status quo-nu saxlamaq, bunu qorumaq. Digər bir məqsəd, niyə məhz Tovuzda, iyulda başlayıb və əgər dünən də biz, Allah rəhmət, biz şəhid vermişik. Niyə belə deyək, işğal olmuş ərazilərdə bu baş vermir Tovuz istiqamətdə? Artıq aydındır ki, Ermənistan üçüncü dövlətləri cəlb etmək istəyir. Bunu deyirlər ki, iyulda cəlb etmək istəyirdi bu kollektiv təhlükəsiz təşkilatını nəticə verməyib. İkinci bu Azərbaycanın enerji layihələri. Bu ilin sonunda bu tam
bizim o layihələr deməli işləyəcək, açılış olacaq. Bu Ermənistan çox narahat eləyir. Üçüncü dövlətlərdə bəziləri narahat eləyir. Azərbaycanın qazı artıq Türkiyədə dominant rol oynayır. Belə deyildi, məsəl üçün keçən il vəziyyət, mənzərə tamamı ayrı cür idi. Avropanın cənubunda əgər söhbət o bazardan gedirsə, Azərbaycanın qazı müəyyən bir bazarı alacaq öz üçün. Düzdür, biz heç kimlə rəqabət etmirik. Və bizim öz, belə deyək, öz bazarımız var, böyük oyunçular var qaz bazarında, neft bazarında. Biz təbii ki, onlarla rəqabət aparmırıq. Amma yenə də burada Ermənistan da çalışır müəyyən bir belə deyək, xidmətçi rol oynamaq və məhz TOUS istiqamətdə istəyir bu gərginliyi olsun. Sərhəddir, beynəlxalq sərhəddir. 2016-cı aprel hadisələr zamanı Ermənistana bir mənalı olaraq bildirilib ki, bu Azərbaycanın torpaqlarıdır, yurisdiksiyadır. TOUS istiqaməti biraz orada söhbət sərhəddən gedir və yenə də bu üçüncü dövləti cəlb etmək istəyir. Mən bir dənə şey qeyd etmək istərdim. Bütün bu işləri törədərkən Paşinyanın hökuməti, yəni ki, bu tezis ondan ibarətdir ki, bu gəlib hakimiyyətə məxməri inqilab şuarı altında. İslahatlar aparmaq, Ermənistanın iqtisadiyyatını dirçəltmək və s. TOUS hadisələri göstərdi ki, məxməri inqilab faktiki olaraq sona bitib. Ona görə ki, bu inqilabda və bu hadisələrdən sonra, TOUS hadisələrdən sonra olan bütün hadisələr göstərdi ki, Ermənistan ənənəvi olan o keçmiş rejimin müttəfiqi xarici siyasətini davam etdirir. Fərqlənmir, bəli. Status quo-nun bərpa olunması, daha doğrusu davam etdirilməsi bir mənalı şəkildə Azərbaycanın prinsipial mövqeyi var. Bunu ən ali tribunalardan da bəyan olunur və ATƏT-in Minsk qrupunun həmsədrləri də bu qətiyyətə yaxşı bələddir. Azərbaycan status quo-nun daimi davam etdirilməsinə yol verməyəcək və imitasiya xatirinə danışıqlara da getməyəcək. Belə olan halda artıq ortada Azərbaycanın öz ərazi bütövlüyünü hərbi yolu ilə belə deyək ki, bərpa etmək imkanı yaranır. Bəli. Ermənistan nəticəni sizcə bilmir, yəni bu cür hərbi əməliyyatlar başlasa, daha qlobal miqyasda, nəticə necə olacaq? Dağlıq Qarabağ mövzusu Ermənistanda hər zaman hakimiyyətlər arası qruplaşmaların mübarizəsində istifadə olunan, aktiv istifadə olunan mövzulardan biridir. Və fikir versəz, hər zaman Ermənistan müəyyən danışıqlar prosesinə belə deyək, müsbət yanaşması və yaxud hər hansı bir irəliləyiş olduğu təqdirdə Ermənistanda müəyyən bir daxili siyasi çevriliş olur və yaxud qruplaşmalar arası mübarizə daha kəskinləşir və nəticə etibarilə sərhəddə də və yaxud cəbhə təmas xəttində təxribatlar baş verir. Fərid müəllim qeyd etdi, 2016-cı ilin aprel döyüşlərində o zamanlar kifayət qədər artıq xalq tərəfindən dəstəklənməyən Sarkisyan qruplaşmasının təmas xəttində belə bir provokasiya, təxribata əl atıb reytingini qaldırmaq cəhdləri puça uğradı və Azərbaycan Ermənistan tərəfindən işğal olmuş ərazilərin bir hissəsini azad edərək yenidən öz, belə deyim, suverenliyini o ərazi üzərində bərpa etdi. Bu dəfəki Paşinyan hökuməti də ölkə daxili bir krizis yaşayır. Krizis sadəcə olaraq iqtisadi və yaxud pandemiyadakı o mövcud mübarizədəki əldə etdiyi negativ nəticələrlə bağlıdır. Eyni zamanda daxili qruplaşmalarla mübarizənin kəskin bir hala gəlib çıxmasıdır. Digər qruplaşmaların bəzilərinin həbs olunması və s. və ilaxır. Bu, Paşinyan hökumətinin bugün xaricdə nə qədər də həm maliyyə, həm belə deyik, digər resurslar tərəfindən dəstəklənməsinə baxmayaraq, ölkə daxili reytinginin aşağı düşməsinə istiqamətini dəlalət edir. Eyni zamanda da xalq arasında ona göstərilən o etimad getdikcə tükənir. Və belə bir halda, təbii ki, 2016-cı ildə bundan öncəki hakimiyyətin buraxdığı səhvə yol verməmək şərti ilə Dağlıq Qarabağ ərazisində deyil, təmas xətti, cəbhə xəttində, sərhəddə belə bir təxribata əl atmağa cəhd göstərir. Cəhdin və təxribatın məqsədi məramı Fəhd mənim çox geniş təqdim etdi. Bura üçüncü bir dövlətlərin münaqişənin həllinə bu qarşı durmaya cəlb etmək və bununla da müəyyən mənada öz siyasi hakimiyyət krizisini müəyyən dividend qazandıraraq uzandırmaqdır. Və təbii ki, burada neft-qaz amil, belə deyim, resursların dünya bazarına çıxarılması faktoru da çox böyük önəmli rol oynayır. Fərid mənim çox düzgün qeyd etdi ki, başqa-başqa dövlətlərin marağı ilə birbaşa kəsişməsə də, amma dünya bazarı bəllidir. Alıcı-satıcıların müəyyən mənada dünya bazarında adları bəllidir və Cənubi Avropa və Türkiyə xüsusən də böyük bir Türkiyə kimi bazarda Azərbaycanın rolunun və mahiyyətinin artması bizim bəzi dövlətləri təbii ki, narahat etməyə bilməz və onlar birbaşa olmasa belə Ermənistan kimi idarə olunan və
Forpost dövlətlər vasitəsilə də Azərbaycanın xarici siyasətinə, xüsusən də Dağlıq Qarabağ kartı üzərindən təsir etmək cəhdləri göstərdilər. Və elə həmin bir cümlə ilə üzr istəyirəm Ramil müəllim, vaxtımız kifayət qədər azdır. Bir cümlə ilə hər ikinizdən qısaca növbəti hərbi əməliyyatlar Ermənistanın aqibəti necə olacaq hərbi əməliyyatlar? Mənim şəxsi qənaətimdir və apardığım belə müşahidələr də onu göstərir ki, bu sadəcə Paşinyan hökumətinin deyil, ümumiyyətlə Ermənistan dövlətinin sonu ola bilər. Buyurun Fərid müəllim, sizə qısaca. Hərbi nöqteyi nəzərdən tək bə tək qalsaq, təbii ki, nəticə bəllidir. Azərbaycan qalib gələcək. Amma biz çox ehtiyatlı olmalıyıq. Geosiyasi vəziyyət gərgindir. Təşəkkür edirəm. Vaxtımız təəssüf ki, başa çatdı. Bir daha xatırladım ki, studiyamızın qonaqları Milli Məclisin deputatı Ramin Məmmədov, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev ilə müzakirə apardıq. Salamat qalın.